bu nimetler bendeçilikten sonra doğur. Yani bendeçilik olsun. Ve bendeçilik demedim ben müeyyen bir namaz, müeyyen bir oruç. Dedim gerek insan bende olsun. İnsan ki bende olduğu gündelik vazifeleri nedir? Onu icra edir, Allah da onun müqabilinde ona bəsirət bəxş edir. Bu bir. Ve keçen cümeki söhbət olundu, müeyyen kadar danışıldı. Keçen cümeden gerek insanların hamısı bir nəticə çıxardı. Ki keçen cümedeki, keçen tarixlerden söhbət olundu. O tarixlerde biz hansı yerde yer almışıq, gerek baxaq tapaq. Bu bir məsələ. İkinci Allah'ın verdiği neymət budur ki bəndəyə, əgər insan Allah'ın bəndəsi olsa, ikinci verəcəyi neymət budur ki insan, Allah insanı xəyal qüvvəsinə hakim eləyər. Fikirlərinin hakimi olar. Elə ki insan bəndə oldu, Allah'ın bəndəsi oldu. Allah'ın qulu olan kimi Allah o qulu hakim eləyir xəyal qüvvəsinə. Daha bu insan nə gəldi fikirləşmir. Daha bu insan yersiz yerə bədgüman olmur. Onun üçün biz fikirləşmir, bunun üçün biz fikirləşmir. Xəyal qüvvəsinə hakim olub. Ki çox mühüm məsələdir. Peyğəmbər elə ki gəldi, peyğəmbərlik verildi. Səhabələrinə bu ruhiyyəni bəxş elədi. Fəzayə bu neyməti bəxş elədi. Ki möminlərin biri digərini o bədgümanlığın aradan qaldırdı. Bədgümanlıq nüfuz tapsa, get-gedə səmimiyyət də çıxıb gedəcək. Yalanda elə üzdə gülməyə qalacaq. Həqiqətdə bir şey yoxdur. O ona pis baxır, bu buna pis baxır. Belə bağırlarına basırlar bir-birlərini, amma o yalandandır. Zahiri bir şeydir, həqiqət yoxdur. Çünki bədgümanlığın xüsusiyyəti budur ki, insan elə ki qarşı tərəfə bədgüman oldu, get-gedə bu bədgümanlıq insanda kin kudurətə səbəb olur. Qarşı tərəfdən acığı gəlir. Və get-gedə də qalsa bu xüsusiyyət, elə hey fikirləşsə bu haqda, gedib onu ilə söhbət eləməsə, bu get-gedə daha da pisləşəcək. Günmə-gün nifrət artacaq. Yaxşı olar ki, həmən şəxs ki, ona qarşı insanda bir bəd fikirlər yaranıb, pis fikirlər yaranıb, hər hansı bir məsələyə görə. Bir yaxınlaşa, deyə sən bunu elədin, məqsədin nə idi məsələn? Öyrənə. O ona təhlil etsə, nəticə çıxardı. Amma qalsa, qalan kimi kin-kudurət böyüyəcək. Bu bədgümanlığın ələ vurduğu zərbələrdən biridir. Kin-kudurət ki, cəmiyyətə hakim oldu, möminlərə hakim oldu, vəhdət də giyəcək. Vəhdətin adı qalar, özü gedər. Heç nə qalmayacaq ondan. Hamının biri digərindən acığı gələcək. Bu birinci vurduğu ziyandır, ictimai ziyandır. Fərdi ziyanlar da çoxdur. Fərdi ziyanlarından biri budur ki, insanın imanını əlindən alar. Namaz qılır, iman yoxdur. Oruc da tutur, iman yoxdur. O qüvvəni əlindən alar. Bu da bunun fərdi ziyanıdır. Hazreti Peyğəmbər hakimiyyəti Quran ərəfələrdə gələrlər, yaxınlaşardılar Peyğəmbərə. Peyğəmbər filan səhabədən belə, filan kəsdən belə istəyərlər Peyğəmbərin yanında olanları. O bəzi insanlar ki var idi, onlar xas insanlardır, onları gözdən salsınlar. Peyğəmbər deyərdi, mənə gəlib danışmıyor. فَإِنِّ اُحِبُّ أَنْ أَخْرُجَ إِلَيْكُمْ وَأَنَا صَلِيمُ السَّدْرِ Mən istəyirəm evdən çıxanda bu sahabələrimlə ki görüşürəm, xüsusi sahabələrdir də mi? Məsələn, onlarla görüşürəm bu qəlblə çıxım ki, sağlam qəlblə, onlara qarşı qəlbimdə nifrət olmasın. Sənə gəlib danışırsan, danışma. Qarşısını alırdın. Yəni, Peyğəmbər bizə bunu başa salır ki, siz də belə olmalısınız. Qarşısını almalısınız. Bu mühümdir. Xüsusilə çoxdan namaz qılan qardaşlar,
bu məsələyə daha çox diqqətli olsunlar. Təzə namaza gələnlər gəlir bizə baxır. Başqa bir eşq ilə gəlir, başqa bir abu hava ilə gəlir, gəlir görür, yox belə deyir. Ki belə olmasın. Sonra görürsən, bəzi vaxtlar deyir, heç mən cahiliyyətdə bunu görməmişdim. Bu nə məsələdir? Heç biz belə eləmirdik namaz qılmayandan öncə. Bu, bunu ilə oturur, dostluq eləyir, bunun üzünə gülür o tərəfdə belə. Bu nədir? Təsir eləyir ona. Biz gəlir örnək olaq. Təzə namaz qılanlara. Örnək olaq. Bizə baxın, nə söyləsin. Təəssüf, bəzi vaxtlar il ötdüyücə önə getməkdən arxaya gedir insan. Elə bilir ki, daha namaz çox qıldı, buna toxunulmamazlıq veriləcək, daha bu nə istədə eləyə biləcək. Əvvəl eşq ilə gəlmişdi, bir xidmət olsaydı, qaçardı xidmətə, indi xidmətdən qaçır. Filan kəs eləsin də, mən niyə deyirəm? Əvvəl o eşq ilə gəlmişdi. İndi get-gedə öz aləmində diribaş olub. İndi xidmətdən qaçır. Bir cahili fikirlərdir bunlar. Cahiliyyətə xas olan fikirlərdir. Əvvəl eşitsəydi filan kəsin dərdi, əl-ayağa düşərdi, deyərdi, gəlin bir kömək edəyin, o filan kəsin filan çətinliyi var, kömək edəyin. İndi deyir, yox. Heç fikir vermir. Özünə də bir dənə haqq qazandırır. Çox aldadıblar məni. Qarşı tərəfindən işin yoxdur. Çox aldadıblar məni, indi diqqətli ged, araşdır, doğrudan bəlkə elədir, həqiqətdə indi bu yalancılardan deyil, dini don giyindirir. Gedib baxmaq istəmir. Elə bir şeytan buna müsəllət olub. Biz bu kin-ki durətləri, bu bədgümanları qoymasaq yerə səmimiyyət olmayacaq. Həqiqi qardaşlıq olmayacaq. Boş qardaşlıq olacaq. İçi boşdur. Heç nə yoxdur içində. Hamının hamından acığı gəlir. Gəlib bunu qoysun insan kənara. Allah Qur'an-ı Kerimdə bir hadisə olub, o hadisədə mömin və möminələri qınayır. Bir böhtan atılır bir xanıma, mən o tarixi danışmıram. Pis böhtan atılır o xanıma. Daha başa düşdüz nə böhtandır. Möminlər cavab vermir. Qulaq asırlar əksinə. Allah cavab verir Qur'an-ı Kerimdə. Lövla issəmiyyətumuh zənnəli mu'minun vəli mu'minat bi ənfusihim xeyrən və qalu hazə ifqun mubin. Ay möminlər, ay möminə xanımlar, niyə mübarizə aparmırsınız? Niyə demirsiniz cəmaata ki, bu böhtandır, sənin bu bədgümanlarındır? Niyə şirin-şirin qulaq asırsan? Niyə müdafiə eləmirsən? Niyə demirsən, bu böyük böhtandır? Məgər buna qulaq asmaq olar. Qulaq asın, müdafiə elə. Dünən belə deyil. Hədisdə tapşırıblar, bir qardaşın görürsən, bir əməl eləyir, başa düşmürsən, bu nə əməldir? Deyir, 70 dənə yaxşı yerə yoz. Yoza bilməsən, dünən mən necə müsəlmanam? Necə müsəlmanam? Demirəm, yozmur bəzilər, yozur 70 dənə pis yerə. Nəinki yaxşı yerə? Qəşəyində düzəldir. Düzdür, insanın vəzifəsidir ki, elə bir vəziyyətdə düşməsin ki, özünü elə bir vəziyyətə salmasın ki, qarşı tərəf ona pis fikrə düşsün. Peyğəmbər bir dənə xanımdan söhbət edir. Qıraqdan da sahabələr baxır. Qıraqdan belə baxırlar. Təsəvvürlə, Peyğəmbər elə baxırlar. Peyğəmbər söhbəti qutarandan sonra dedi, bu xanım o vaxt ki, biz mühasirədə idik, Məkkədə olduğumuz müddət ərzində Xədicənin yanı heç kəs gəlib getməzdi, amma bu xanım gəlib gedərdi. İndi əvəzini çıxıram, ona görə mehriban danışıram ondan. Ona görə gözəl ünsiyyət saxlamışam, başqa fikri düşünməyin, ha? O fikirə ki, birdən düşə bilərdilər, o fikir dəf elədi. Məsələn, onu bəzi vaxtla gəlir, dəf eləsin. Elə yerdə olmasın ki,
ona bədgüman olsunlar. Elə bir yerə getməsin. Hədisdə var, bu bədgümanlıq yufsidul ibadə. İnsanın ibadətin xaraba günə qoyar. İbadətlər gedər bir-bir. Mən nə qazanmışam ki, iki dəqiqə edə verim? Səndə kişim yoxdur. Nəyim var ki mənim? Bu cünə rahat da bu günahı eləyim, hələ əlimdə gələn də getsin. Damla damla yığır elə bir, sonra birdən əlin açır, hamısı tökülür yerə. Qırağdan da baxır mələikə, mələklər, neynirsən? Bax, bunu güclə yığmışdın. Hara boşaltdın bunları? Bax, bu damlalara ehtiyacın olacaqdı sənin. Və bir sual meydana çıxır ki, kim ümumiyyətdə, hansı xislətə malik olan insanlar bədgüman olurlar? Gəlir, o xəstəliyini insan müalicə eləsin ki, bu xəstəliyə düşməsin. Bəzi xəstəliklər var. O xəstəliyi müalicə eləmək üçün ondan öncə bir xəstəlik varsa, onda gəlir, onu müalicə eləyəsən, ondan sonra bu biz xəstəliyi. Gəlir, birinci o, sonra bu. Çünki o bunu ilə əlaqəlidir. Hansı xüsusiyyətə malik olan insanlar bədgüman olurlar? Birinci olardı ki, batini pis olan insanlar. Özü pisli, hamını özü ilə ölçür. Özü bir nəfərə yaxşılıq eləyəndə neysə umur. Biri də gəldi buna yaxşılıq eləyir, deyir, bunun neysə məqsədi var. Özü çünki pisdir. Özünün batini ki, xaraba gündədir, qarşı tərəfi görəndə belə deyir. Özü əməli eləyir ki, qırağdan baxsınlar, desinlər alqış. Özü ki, bu ruhdadır, görür başqası yaxşı əməl eləyir, deyir, əşi, onun əməllərinin qiyməti yoxdur. Niyə? Allah xatırləmir. Elə belə eləyir, gözə girmək üçün. Çünki batini bərbad gündədir. Qəlbi xəstələnib, fi qulubihim məradun. Bəzi insanlar var, qəlbləri xəstələnib, fəzadəhumullahu mərada. Allah Quran-ı Kərimdə deyir, elə görüm, xəstəliyimiz bundan da artıq artsın. Qəlb xəstələnib. Şeyx Ənsari adəti idi, ziyarət-i cami-i kəbir adlı bir dua var idi, açardı onu oxuyardı. Şeyx Ənsari, əzəmətli bir alim. Da nə qədər bu dinə xidmət eləyib bir Allah bilir. Biri də qırağdan baxırdı ona, deyirdi ki, Şeyx Ənsari, bu riyanı qoy da kənara. Şeyx Ənsari da baxardı ona, deyərdi ələ ki, sən də mənim kimi riya eləyəsən, eyb yoxdur. Özü ki, riyakardır, elə bilir bu da riyakardır. Özünün ki, ixlası yoxdur, elə bilir qarşı tərəfin ixlası yoxdur. İçi bərbaddır, vücud xaraba gündədir. Gələk geçsin bu vücudu abad eləsin. Abad eləməsə bu ruh ki var, bədgümanlıq getməyəcək. İkinci xüsusiyyət. İkinci xüsusiyyət budur ki, bu xüsusiyyət bir nəfərdə olsa bədgüman olacaq. İnsanlardan gözləntisi var. İnsanlardan gözləntisi var. Nəsə gözləyir, o onu ona vermir. İndi vəzifədir, maldır, puldır, ehtiramdır, bilmirəm nədir. Onu ki, ona vermir, onun bütün əməllərinin hamısını pis təhlil. Vermədi axı buna. Peyğəmbər Huneyn müharibəsində. Huneyn müharibəsindən ki, qənimət əldə oldu, bəzilərinə neysə verməmişdi. Baxdılar Peyğəmbərə, deyirlər, ey deyirlər, ədalət dol günə. Bədgümana qapıldılar. Peyğəmbər sənə ədalət öyrədib. Ay, ədalətsiz. Peyğəmbərə durub deyirsən, ədalətdə ol. Məgər sən ədalət bilirdin nə olan şeydir? Ədaləti Peyğəmbər vermədi cəmiyyətə. Peyğəmbərə deyir, ədalətdə ola. Bu, belə hadisələr məsumların başına çox gəlir. Gələr, sual verərdi məsuma, bilirsənsə cavab ver, ha. Bilirsənsə cavab ver. Elmin mənbəyi bulardadır. Alimul qeyb, o qeyb sahibi, o elmdən bulara da ətalib deyir, sən bilirsənsə cavab ver, gör nə məzlumiyyətdir.
qeybi xəbərdə olanlar belə sözlər deyirlər. Gözlənti var, gözlənti gəlmir. Ondan sonra bədi güman olur. Bütün hadisələri, bütün əməllərin pis yeri yoxdur. Çünki bəzi insanların məntiqi bilirsən nədir? Məntiqi budur. Yaxşı insan kimdir onun fikrində? Yaxşı insan o insandır ki, buna yaxşılıq edir. Buna yaxşılıq eləmişsə pis insandır. Qutardı, getdi. Kim buna ehtiram edir, olur əxlaqlı. Deyir, filan kəs çox əxlaqlıdır ya. Biraz buna ehtiram edir. Amma indi birdən fikirli olsa, buna ehtiram eləməsə, aləmə ehtiram eləsə, deyəcək, yox, o pis adamdır. Bunun əxlaqı yoxdur. Yaxşı insandır. Kim buna bir köpüyü pul xəricləsə, heç kimə xəricləməsə, deyəcək, səxavətlidir. Aləmə pulun xəricləyir, bir dəfə qapısını bu döyüb, buna nəsə verməyib, çox paxlı insandır. Mənəmçilik ruhiyyəsidir, mən üçün yaşayır. Bunun məntiqi mən məntiqidir. Mənə yaxşılıq eləmsən, yaxşısan. Mənə eləməmsən, pissən. Utardı, getdi. Çox bərbad ruhiyyəti. Bəzi insanlar Allahla ünsiyyəti belədir. Allah Qur'an-ı Kerimdə buyurur, فَأَمَّ الْاِنْسَانِ اِذَا مَبْتَلَاهُ رَبُّهُ فَأَكْرَمَهُ فَنِعَمَاهُ فَيَقُلْ رَبِّي اَكْرَمَنِي Allah deyir, bəzi bəndələrim var, nəsə verirəm ona, neymətim gəldi. Neymətimi verirəm, baxır mənə, fəyəqul Rabbi əkrəməni. Deyir, Allah mənə əzizlədi. Amma bəzi bəndələrim də var, həmən bəndələr elə. Və izə məbdələhu fəqadar aleyhi rizqah, fəyəqul Rabbi əhənəni. Bir az ki, həmən bəndəyə ruzini gec versən, deyəcək, Allah mənə alçatdı, neynəmişdim ki? Namazı da atacaq, namaz da qılmayacaq. İşlərim düz getmir. Neynəmişəm, mən? Niyə işim düz getmir? Namaz da getdi, dini də qoydu kənara. Yoxdur. Çünki məntiq budur. Buna nəsə gəlsə, onda. Gəlmədi, yox. Üçüncü xüsusiyyət budur. O insanlar bədgüman olurlar ki, həsəd əhlidirlər. Həsəd bilirsən nədir? Həsəd yəni paxıllıq. Görür sənə Allah bir neymət verib, onda yoxdur, ürəyi partlayır. Görür Allah sənə pulu verib, bunda yoxdur, ürəyi dağılır. Görür Allah sənə nüfuz verib, ehtiram verib, hörmət edir insanlar sənə, bunda amma yoxdur. Ürəy param-param olub. İstəyir onun ehtiramın, hörmətin qaldırsın aradan. Onun hörmətin sındırsın ki, bu belə olmasın. Əlindən gələn eləmir. Əlindən gələn eləyir. Bəzi insanlar görərsən, tələbədir. İndi başqa tələbəni onun yanında tərifləyirsən, qəşəng söhbət edir. O tələbə o saat qayıdar ki, belə də, o qədər də güclü söhbət eləmir. Ruhu xarabdır. Dözə bilmir, o sözləri eşidə bilmir. İstəmir eşitsin. Çünki eyni vaxtda, məsələn, bunlar tutaq ki, oxuyubdur. Bu, bundan da bəlkə çox oxuyubdur. Ürəyi dözmür. Biraz başqa cür danışsaydı, daha yaxşı olardı. Onun qəlbi xaraba göndədir. Həsəd əhli, kimə ki həsədi var, görür onun nüfuzu var, gedib önə, başlayar onu nüfuzdan salmağa. Bədgüman olar onun bütün əməllərinə, pis təhlil edər. Həsəd əhlinin xüsusiyyətləri var. Məsumlar buyurur ki, həsəd əhli xüsusiyyətli budur. Loğman buyurdu balasına. Dedi, Loğman, oğluna dedi, hasidi səlasu əlamatin. Həsəd əhlinin 3 dənə əlaməti var. Ata nədir? Oğul. O nasıl izah edir? Deyir, yəxtabu izə qabə. Həsəd əhli kimə ki həsəd edir, o onun yanında olmasa qeybətin eləyər. Bax, düsturum verdi Loğman bizə. Bir, başlayar qeybət eləməyə. İkinci xüsusiyyəti nədir? Yətəməlləq izə şəhidə. Bu ifadəyə görə mənə bağışdı. Yaltaqlanar onu görəndə. Baxır ona, bağrına basır. Ayrıldı ondan qeybətin eləyir. Bu, həsəd əhlinin xüsusiyyətidir. Dözə bilmir. Neynəsin, görəndə də görüşməmək də olmur axı, pisliyə eləmir bu ona. Necə eləsin?
bu içi yaşmat bilim musibeti. Elə ki bir dənə buna müsibət üz versə, kimə ki həsəd edir, o şəxsin başına bir müsibət gəlsə, elə sevinər, məzəmmət eləyər. Orada burada danışar, gördünüz nə oldu buna? Mən sizə demişdim, axı bu belədir. Elə sevinər. Mömin qardaşı yıxılıb yerə bu sevinir. O ki sevinir, həmən bəlayı da özdə duçar olacaq. Allah qoymayacaq qalsın yerdə. Həsəd əhli belədir. Həsəd əhlinin xüsusiyyəti budur. İmam Sadiq deyir, müminə 6 dənə xüsusiyyət var, heç yaraşmır. O 6 xüsusiyyəti imanla yanbayan qoyursan, alınmır. Əgər varsa, iman yoxdur. Arxası izlə buyurur, birinci xüsusiyyət budur, əl osur. Çətin insandır. Yola gedmək olmur ondan. Həyat yoldaşına qanutdurur. Bir dənə xırda məsələyə görə, çətin insandır biraz. Çox xırdaçıldır. Sən 5 tamam demişdin, niyə 6-ya 5 dəqiq işləmiş gəlmirsən? Çətindir də, bundan yola getmək mümkün deyil. Sən niyə mənlə oturmadın, çörək yemədin, getdin, bəlkə işi çıxdı. Bu tez küsməyliklər bəzi vaxtlar yayılır. Ruhun kiçiyi deyil. Ki bu mövzuya toxunacağım ayrıca. Bu bir. İkinci buyurdu, və nəkədu. Xeyirsiz insanlar, bir dənə xeyir yoxdur cəmiyyətə. Bir dənə xeyri yoxdur, bunu qoy kənara. Xeyir verənlərlə də mübariz edir. Bir dənə sual verəsən ki, sən neynəmsən bugün heçən? Bu dindən ki danışırsan, sən neynəmsən? Qoy meydana görə neynəmsən? Üçüncü buyurdu, vəlləcacə. Bəhanəçi insanlar. Elə bəhanə axtarar ki, səni neysə vursun sözü ilə. Bəhanə axtarır da, bir şey tapa bilmir, heç axı qalır neynəsin. O yadıma düşdü, bir nəfər zindana düşür, zindana düşməmişdən qabaq buna tapışırlar ki, orada diqqətli ol, çalış danışma, hər sözə fikir verirlər. Yəni danışarsan sözündən səhv tutarlar. Bu da düşür zindana, düşəndən sonra zindana yazıq susur, danışmır. Da qorxur da, amma oradakıların bundan acığı gəlir. Bir bəhanə axtarırlar ki, axır, buna sözün desinlər də. O da susur, danışmır. O tərəfdən sual verirlər, çox deyilir, fikir vermir. Yazıq axır, ürəyi partlayır, birdən baxır. Nə qədər adam susar. Birdən baxır göyə, baxanda görür, bulud var. Deyir, deyəsən, sabah yağış yağacaq. Bunlar baxır, onlar deyir, and olsun Allah, əgər sabah yağış yağmasa, sənin başımı oynatsınız, abis. Axır, nə bəhanə ilə istəyirlər bunu neysə? Öz işlərini görsünlər də. Bəhanəçil insanlar. Dördüncü xüsusiyyət budur, vəli kizbi. Yalan danışan insanlar. Yalan imanla düşmür, Allah şahiddir, alınmır. Bəzi günahlar var, Peyğəmbər özü buyurur, məsumlar buyurur ki, bu günah olsa mömin demək olar, amma yalanla iman alınmır ki, alınmır. Yalan ki, ruha hopdu, yox, olmayacaq. Beşinci buyurdu, vəli həsəd o. Həsəd. İmanla uzlaşmır. Altıncı buyurdu, vəli bəğyu. Zülm eləmək. O insanlar ki, zülm eləyirlər. Həsəd onlardan biridir. İmanla yanbayan qoymaq qeyri-mümkündür. Allah Peyğəmbərə deyir, Peyğəmbər belə dinən Qul əuzu bi rəbbil fələq axırına bax və min şərri həsidin izə həsəd. Dinən Peyğəmbər, Allah sənə sığınıram kimdən? Ya Rəbbəl aləmin, sənə sığınıram həsəd əhlindən. Hədisdə var, müminin 5 dənə düşməni var. 5 düşməni. 5 növ düşməni var. Nəfsdir, şeytandır, münafiqdir, kafirdir, 5-ci də mömindir. Təəccüb eləmə. Möminin 5-ci düşməni mömindir. Arxasıca izah edir, o mömin ki, həsəd əhlidir. O mömin möminə düşmədir. Gələk işin tutsun, diqqətli olsun. Nuh.
Peygamber cəmiyə minir, şeytan geldi. Geldi, daha vəziyyət ki qutarıb, nifrin eləyib, Nuh hamısı öləcək, geldi Nuh'a yaxınlaşdı ki, nə sənə yaxşı söz deyəcəm. Da bunu işləri ki düz getdi qaydasında, deyir sənə iki dənə yaxşı sözün var, dedi nədir sözün? Dedi, İyyake vəl hirs, Nuh sənə tapşırıram, tamaqdan uzaq ol günan. Niyə? Mən deyirəm, niyə? Fə innəhu əxrəcə əbəveykə minəl cənnə. O tamaq sənin atavı və anavı, yəni Adəmdən Həvvanı cənnətdən çıxartdı. Günah deyildi ya. Orada təklif yox idi, şəriət yox idi. Bu nə deməkdir danışlar bir bax. Günah eləməmişdi Adəm. Kim ki deyir, Adəm haram iş görüb, səhv deyir. Heç haram iş görməmişdi. Başqa bir şeydir, izah olan inşallah. Dedi, ikinci tövsiyəm də sənə budur. Və iyyəkə vəl həsəd. Sənə tapışıram, həsədi qoy kənara. Birdən həsəd olsa, fə innəhu əxrəcəni minəl cənnə. Bu həsəd məni cənnətdən çıxartdı. 6000 illik ibadətimi xaraba günə qoydu. Bir dənə getmədim səcdəyə. Dedim, o kimdir ki gedim səcdəyə? O məndən nüfuzlu olsun. Getmədim. Bu həsəd məni xaraba günə qoydu. Mən şeytan indi insanlardan əl çəkmirəm. O günahla gəlib düşüb canına insanların. Həsəddir ki, qardaşı səbəb olur ki, qardaş qardaşı quyuya atsın. Yusifi niyə atlar quyuya? Yusifi qardaşları yığışır, atır quyuya, ona görə həsəd əhli idilər. Atamız çox istəyir Yusifi. Səbəb olur ki, qardaş qardaşı öldürsün. Qabil Habilin qardaşı niyə öldürdü Habili, Adəminki oğlu? Ona görə ki, həsədi var idi Habilə. Gördü, onun kestiyi qurban Allahın dərgahında qəbul oldu, bunun kestiyi qurban qəbul olmadı. Acığı gəlirdi, getdi, öldürdü qardaşını. Qardaş qardaşı öldürür o. Mən 10 il təxminən bundan qabaq oxumuşdum, Şəhid Murtaza Mütəəllinin kitablarının birində oxumuşdum ki, deyir, bir nəfər var idi, çox imkanlı idi, getdi bazardan. Bir dənə də qul aldı, qul rejimi idi o vaxtı. Qulu gətirdi evinə, qulu o qədər xidmət elədi, o qədər xidmət elədi. Artıq pul verdi, yemək verdi, bir il bunu xidmətdən sonra dedi, səndən bir dənə xahişim var, eləyərsən qul, dedi, mən xahiş istəyirsən, mən eləyim də. Da bu qədər mənə xidmət eləmsən, dedi, yox, söz verirsən, eləyəcəksən, dedi, bəli. Dedi, səndən xahiş edirəm, bu mənim qonşumu görürsən, dedi, hə. O qonşum mənim ondan acığım gəlir. Həsədim var ona. Bilmirəm, neyiniyim, onu məhv eləyim. Səndən xahişim budur. Məni apar ginan onun evinin damında başımı kəs, qoy mən orada ölüm, onlar elə bilsinlər ki, məmurlar elə bilsin, bu məni öldürüb, onlar da getsinlər, tutsunlar, aparsınlar onu zindana, ondan sonra onu edam eləsinlər, mən rahat olun. Ölümünə hazırdı. Ölümünə. Ölüm təki. Amma bu yaşamasın. Bildin nə boyda böyük düşməndir həsəd əhli? Ölüm bu yaşamasın. Qul dedi, olmaz dedi, mümkün deyil. Qulda razılaşdı. Bu da tarixdir amma. Gətirdi bunun başını kesdi, qoydu damın üstündə, çıxdı. Pul da götürdü, çıxdı, getdi. Gəldilər, tutdular, apardılar onu zindana. Onun üçün məmurlar fikirləşdi ki, bu insan əgər bunu öldürəcəkdirsə, niyə damında öldürürdü, gizlini başqa yerdə öldürərdi? Qulunda o insafı ki, biraz var idi, o imkan vermədi. Gəldi, hadisəni açdı. Dedi, bu şəxs özü vadar eləyib məni ki, mən onun başını kesim. Həsəd əhlinin nə dünyası oldu, nə ahirəti, həmən şəxs oradan çıxdı bayraq, sağ salamat yaşadı, amma bu getdi, öldü, cəhənnəmə vasıl oldu. Qutardı getdi, bu da sənin həsədün. Xasran dünya və ləxran. Dünya da bərbad günə qaldı, ahirət də bərbad günə qaldı.